Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün sizlərə Biləcəri qəsəbəsində Ağsarayın tam yaxınlığında 15 saylı poliklinikaya çox yaxın bir məsafədə yerləşən 2,5 sotda 5 otaqlı həyət evinin satışını təqdim edəcəm. Hörmətli izləyicilər, zəhmət olmasa videomuzun əvvəlindən qeyd eləyirəm. Sizə videonun dəqiqələrində evin qiymətini təqdim edəcəm. Videomuzu bəyənin, kanalımıza abunə olun. Evin rahat 2-3 maşınlıq həyəti var. Mərkəzdə yerləşir, çox gözəl ərazidədir. Yaxınlıqda Araz Market, Rahat Market, məktəblər, dayanacaqdan 92, 202, 91 nömrəli marşrutlar keçir. Qeyd elədiyim kimi mərkəzdədir, çox gözəl ərazidədir. 2,5 sotdadır, 5 otaqdır. Birinci mərtəbədə deməli mətbəx, sanitar qovşaq, qonaq otağı və bir yataq otağı var. Ev qoşadaşdan inşa olunub. Gördüyünüz kimi hamısı istipoldur. Evi alan müştərinin adına sayğaclar keçiriləcək. Bir də kim istəsə damovoy qeydiyyat, yəni qeydiyyat vəsiqəsi açılıb evə qeydiyyata düşə bilər. Gördüyünüz kimi qonaq otağı da geniş ölçüdədir. Evdə təmirdən sonra yaşayış olmayıb. Bura isə kladovkasıdır. Evin ikinci mərtəbəsində isə 3 yataq otağı və sanitar qovşağı var. İkinci mərtəbə mansard tiplidir. Hörmətli izləyicilər, evin start başlanğıc qiyməti 128 min manatdır. Real alıcıya evə gəlib baxandan sonra birbaşa sahibi ilə görüşdürəcəyik. Əlbəttə ki, qiymətində endirim olunacaq. Kimin nə sualı olsa, video yuxarı hissəsində göstərilən nömrə ilə zəhmət olmasa əlaqə saxlasın. Suallarınızı tam ətraflı şəkildə cavablandıraq. Kimin satışda mülkü varsa, zəhmət olmasa bizlə əlaqə saxlayın. Gələk çəkilişini də tez bir zamanda satılmasına köməklik göstərək. Kanalımıza abunə olub, videolarımızı zəhmət olmasa bəyənin, videolarımıza şərh yazmağı unutmayın. Nə sualınız olsa, zəhmət olmasa bizlə əlaqə saxlayın. Suallarınızı tam ətraflı şəkildə cavablandıraq.